Ukrayna ilə sərhəddə yerləşən Belqorod vilayətində dəmir yolları zədələnib. Bu barədə şəhərin qubernatoru Vyacheslav Gladkov Telegram kanalında yazıb. Dəmir yolu zolağı Şebenski şəhər dairəsində zədələnib. Ölən və xəsarət alan yoxdur. Yalnız dəmir yolu dağıdılıb. Hadisə yerində əməliyyat qrupu işləyir. Səbəbləri daha sonra sizə deyəcəyim. Qubernator yazıb. Daha əvvəl Belqorod vilayətində terror təhlükəsinin sarı səviyyəsi tətbiq edilib. Ukrayna Daxili İşlər Nazirliyinin müşaviri Anton Gerashenko'nun sözlərinə görə Ukrayna ilə sərhəddə yaxın dəmir yolunun dağıdılması partizanların işi olub.